بسم الله الرحمن الرحيم والحمد لله رب العالمين وبه نستعين وهو خير ناصر ومعين وصلى الله على سيدنا ونبينا محمد اللهم صل على محمد وعلى محمد وعلى اهل بيته الطيبين الطاهرين ولعن الدائم على اعدائه مزمعين من الافبلين والاخرين امين يا رب العالمين اما بعد قال رسول الله صلى الله عليه واله وسلم فاطمه روح الجنبى صدق رسول رب العالمين عزيزي بيز دييانلار sizin her birinizi Allah'ın salamı salamlayırıq Assalamu alaykum və rahmetullah və bərəkətu. Həmçinin siz bu məclisdə iştirak edənlər də sizin hamınızı Allahın salamı ilə salamlayırıq. Allah qadamlarınızı mübarək eləsin. Xanım Fatimə məclisində iştirak edisiz. Belə məclisdə iştirak etmək hər adama nəsib olmur. Xanım Fatimə Zəhranın qalbi razı qalıbdı ki, bu məclisə gələ bilmişük, Allah qismət eliyibdi. Allah bizi dünya və axirətdə Əhləbeytdən ayırılsın. Bu gün Xanım Fatime Zehranın şəhid olduğu gündür. Cəmadül Axırda 2-ci şəhadət günüdür. Allah bizi Əhlibeytin qəmli günündə qəmli olub, sevinçli günündə sevincli olanlardan qərar versin. Allah qiyamətin çətin günündə, qəbrin ilcin gecəsində xanımı şəfaətçimiz, xanımı münisimiz qərar versin inşallah. İmam Həsən Əsədi əleyhissalam 11-ci imamımız buyurur ki: "Nəhnu hüccətullah alal xalaik və ümmünə Fatimə hüccətullah aleynə əhləl-beyt." Biz imamlar Allahın bütün yaradıları üzərində höccətlik, anamız Fatimə də bizim üzərimizdə Allahın höccətidir. Yəni 12 imamdan Həzrəti Əli əleyhissalam İstisna olmaqla xanım Fatime Zehra 11 dənə imamdan Allah qatında fəzilət və məqam baxımından ucadır. Bu hədis haqqında alimlərimiz təfsir yazıblar, bu hədisin mənası haqqında şərhlər yazıblar. Bu çox böyük, qiymətli bir sözdür ki, xanım Fatime Zehra imamlar üzərində Allahın höccətidir. Burada bu hədisi başa düşmək üçün birincisi Həccət sözünü başa düşmək lazımdır ki, gərək biz həccət sözünü şərhiyyə təfsir eləyək ki, həccət nəyə deyilir və xanım Fatime Zehra'nı onda başa düşəcəyik ki, imamlar Allahın varlıq alamındakı həccətidir, Fatime Zehra salamullah əleyha onlar üzərində Allahın həccətidir. Burda söhbət həccət kəlməsinin üzərində gedir. Biz gərək orada həccət kəlməsini başa düşək. Və Buna bənzər bir hədisdə də imamımız və sahibimiz İmam Mehdi əleyhissalam, bu gün zamanımızın imamı, yer kürəsində Allahın höccəti İmam Mehdi əleyhissalam buyurur ki: "Fatimatu usvatul xalq". Fatimə bütün yaranmışlara Allahın göndərdiyi bir nümunə, Allahın göndərdiyi bir nümunədir. Yəni bir növ bu da höccət mənasını daşıyan bir sözdür. Həccət mənası bir neçə dənə mənada işlənmişdi. Çünki biz burada həccət kəlməsini başa düşməliyik ki, xanım Fatimə Zəhra'nın imamlar üzərində həccət olmasının mənasını başa düşək. Həccət sözü bir neçə mənada işlənmişdi. Onlardan biri budur ki, "Əl-kəlimətu sabit". Sabit kəlmə. Sabit kəlmə, yəni dəyişməz bir kəlmə. İmamlar varlıq aləmində Allahın həccətidir, o mənada ki, Onlar Allahın sabit kəlməsidir. Bütün insanlar büdrüyə bilər. Bütün insanlar azğınlığa düşə bilər, amma Allahın höccəti heç vağazğınlığa düşə bilməz. Çünki Allahın höccəti Allahın sabit kəlməsidir. Allah şəriətimizdə Qurani-Kərimə də höccət deyirlər. Qurani-Kərim də bizlərə höccətdir. Höccətdir. Yəni nə mənada Qurani-Kərim kəlimətu sabitdir sabit bir kəlmədir. Yəni heç bir zaman Quran-ı Kərim dəyişməz. Onun ayələri qiyamət gününə qədər dəyişməyəcəkdi. Allah Quran-ı Kərimdə buyurduğu kimi, batil nə öndən, nə arxadan heç vaxt Qurana yol tapa bilməz. Niyə? Çünki Quran-ı Kərim Allahın yaratdıqları üzərində hüccətdir. Yəni sabit kəlməsidir. Eləcə də Əhləbeyt ki, Hüccətullahdır Əhləbeyt imamları ki, xəlaiq bütün yaranmışlar üzərində. Nəinki insan, mələklərin də üzərində onlar hüccət idilər. Varlıq aləmində canlı nə varsa, onlar hamısı Allahın onların üzərində hüccətidilər. Heyvanların da üzərində Allahın hüccətidilər. Necə ki, hədislərdə var ki, imamlarımız heyvanların dillərini, İmam Səidə Əleyhissəlam hələ körpə idi, heyvanların dilini deyirdi ki, hansı heyvan hansı səsi çıxardanda Allahı nəcür zikr edir. Əgər onun varlıq aləminin dilindən Həccətullah odur ki, yer üzündəki bütün insanların dilini bilsin. Əgər bir insan, bir imam desə mən imamam, yer üzündə hansısa xalqın dilini bilməsə, o ümumbəşəri həccət deyil. O bütün dilləri bilir. Peyğəmbərimizdən də, imamlarımızdan da hədislər var ki, Ümum Əliyə nəqi əleyhissəlamdan 11-ci imamımızdan da hədis var ki, 10-cu imamımızdan. Əliyə nəqi əleyhissəlam türk dilində də danışıbdı. O 10-cu imamımız Bu tarixdə bu Buğa haqqı hesabı var. Türk komandirin e, qoşunu ilə gəlməsində İmam qarşısına çıxır, ona türkçə söz deyir. O atından düşür, sülünə sülünə İmamın gəlib əlindən, ayağından ötür. Həmin türk komandiri Buğa. Yanındakılar Buğaya deyirlər ki, sənə o Ərəbin getdin əlindən ötdün. İmamə yaxınlaşır Buğa qayıdır ki, sən peyğəmbər deyərdin, peyğəmbərsən, amma bilirəm ki, Hz. Məhəmməddən sonra peyğəmbər yoxdur, sallallahu əleyhi və ali. Sən kimsən? Dedi mən onun balasıyam, mən Allahın höccətiyəm. Dediləndi ya onun atının yəhərindən və əlindən öpdün. Buğaya dedilər. Dedi ona görə ki, o məni bir dənə adla çağırdı ki, o adı Allahdan və anamdan başqa heç kim bilmirdi. O məni həmin adla çağırdı. Hüccətullah odur ki, hər bir insanın həyatda nəyi var, hamısını bilir. Əgər bilməsə o Hüccətullah olmaz. Sabit kəlmədir Hüccət sözünün mənası. Yəni mənası budur ki, yu, e, yu əssiru və la yuta'sar. O insanlara təsir eləyir, amma onun özü heç vaxt təsirlənməz. O insanları doğru yola doğru yola hidayət eləyir, amma heç kim ona doğru yolu göstərə bilməz. Əgər kimsə ona doğru yolu göstərsə, onda bu deyil, o da Həccətullah. Bir mənası budur. İkinci mənası Həccət sözünün el vasitətu sabitətu beyna Allah və xalqı. Allahla Allahın yaratdıqları arasında möhkəm vasitədir. Allahın hüccəti, yəni Allahla yaraddıqları arasındakı vasitə. Onun vasitəsi ilə Allah hökmlərini, onun vasitəsi ilə Allah hökmlərinin təfsirini, izahını insanlara çatdırır. Allahla yaraddıqlar arasında vasitə. İmam deyəndə ki, biz yaradılmışlar üzərində Allahın hüccətiyik, deməli mənası nə olur? Biz Allahla yaranmışlar arasında Allahın qərar verdiyi vasitələrik. Yəni əgər sən bu vasitədən, bu ipdən tutmasan, sən ilahi həqiqətlərə çev yetişə bilməzsən. Vasitətu sabitə budur. Və hamısının həccət sözünün bir mənasını da qəlb mənasında veriblər. Qəlb. Həccət, həccət yəni qəlb. O mənadakı indihədisi siz əzizlərə oxuyum və təfsir şərhini siz əzizlərə izah edim. Peygəmbərimə sallallahu alayhi və alihi bucu Fatimatu ruhil lati bayna janbeyya. Fatimə bədənimin iki tərəfindəki iki tərəfin arasındakı ruhumdur. Bu hədis haqqında alimlər şərh yazıblar. Fatimə bədənimin iki tərəfədən hissəlisiz də bax qəlb bədənin iki tərəfin ortasında yerləşir. Ya bu psix hissə ilə bu psix hissənin ortasında qəlb yerləşir. Fatima bədənimin iki tərəfindəki ruhumdur. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur. Ruh nədir? Keçən səfər mən onu bir məclisdə xülasə şəkildə, burada bəzi qardaşlar var, onlara dedim. Ruh insanın həyatının ən əhəmiyyətli, insanlığını yaşadan ruhdur. Bizim bütün hərəkətlərimiz, feillərimiz, iradəmiz, istəklərimiz hamısı bizim ruhumuzla baş verir, bədənimizlə yox. Biz görəndə də ruhumuzla görürük, eşidəndə də ruhumuzla eşidirik danışanda da ruhumuzla danışırıq. Ağrını hiss eliyəndə də ruhumuzdan hiss eliyir. Görürsüz insan dünyasını dəyişəndən sonra onu kəssən də ağrı hiss eləmir ta. Niyə? Çünki onun ruhu bədənindən artıq çıxıbdı. Deməli ağrını da çəkən ruhdu, görən də ruhdu, eşidən də ruhdu, güclü olanda ruhdu. Elimli olanda ruhdu, cahil olanda ruhdu. Kim elimlidirsə, ruhu elimlidir. Kim cahildirsə, ruhu cahildir. Bədəni yox, bədənə alim cahil deməzlər. Ruh ha alim jahil deyirlər. Peyğəmbər buca Fatimə bədənimin iki tərəfinin arasında yerləşən ruhumdur. Ruh nədir? Ruh insanı hərəkət elətdirən. Hər bir varlığın cismi də var, ruhu da var. İndi Fatimə salamullah aleyhini peyğəmbər ruhu adlandırdı. Bu hədisin şərhində tərəf mənasına alimlər şərh veriblər. Yəni iki tərəfimdəki ruhumdur. Yəni görəsən bu bədənimin iki tərəfinə aiddir bu cəsədin? Xeyr. İki tərəfim dedikdə şərhlərdən biri budur ki, elm və əməl tərəfdən. İnsan elm və əməl iki hissədən ibarətdir. Elm və əməl. Peyğəmbər sallallahu alayhi və aleyhi ruhu onun elmindən və onun əməlindən ibarətdir. Bir açıqlaması budur. Allah Rəsulu buyurur ki, Fatimə elimimin və əməlimin arasında qərar tutan ruhumdur. Yəni nə? Ruh olmasa əməl baş vermir. Ruh olmasa insan heç nəyi bilmir. Fatimə bədənimin ki tərəfindəki ruhumdur. Yəni o həm mənim elimimi, həm mənim əməlimi daşıyır. Mən nəyi bilirdimsə o onu bilir. Mən nəyi eləyirdimsə o onu eləyir. Eyni atası Rəsulullahın ikincisidir sanki. Atası peyğəmbərin daşıdığı bütün mənəvi Bütün fəzilətli xüsusiyyətləri xanım Fatime Zehra özündə daşıyır. Peyğəmbər sallallahu əleyhi və alihi bu hədislə bizə bunu demək istirir. Nəyinki bədənin iki tərəfindəki bir dənə bu ət parçası. Sonra bədənin iki hissəsində yerləşən ruhumdu iki hissəsinin arasında bir açıqlaması da budur ki, cənbeyindən məqsəd Ən nubuwwət və vilayət. Peyğəmbərlik pe peyğəmbərin bir hissəsi, peyğəmbərlikdir, bir hissəsi vilayətdir. Peyğəmbər həm peyğəmbərdir, həm imamdır. Həm nubuwwət, həm vilayət. Vilayət yəni imamlıq, rəhbərlik. Elə peyğəmbər var ki, peyğəmbər olubdu, amma rəhbər olmayıbdı. Gəlib eləcə Allahın sözünü deyib, amma heç kimin üstündə rəhbər olmayıbdı. Amma peyğəmbərimiz və İbrahim əleyhissalam Nuhaley salam Quran-ı Kərimdə həm peyğəmbər olublar, həm də imam olublar. İnsanların rəhbəri də olublar. Peyğəmbərimizin iki tərəfindəki ruhumdur mənası budur ki, nübiyyətlə vilayətin arasındakı ruhdur Fatimə. Əgər Fatimə olmasa nübiyyətlə vilayət birləşə bilməz. Xanım Fatimə Zəhra nübiyyətlə vilayəti birləşdirən körpüdür. Peyğəmbərimizin nəslindən 3 dənə körpə oğlu oldu, uşaqcadan dünyasını dəyişdi. Peygəmbərimizin oğul evladı qalmadı. Allah onun nəslini xanım Fatime Zehra ilə davam elətdirdi. Kəvsar Kəvsar surəsində buyurduğu kimi inna ateyne kel kəvsar. İsə nə kəvsar verdi ey peyğəmbər. Kəvsar yəni artıran, çoxaldan deməkdir. Yəni sənin nəslinini çoxaldan olaraq Fatiməni qərar verdik. Xanım Fatimə də Hz. Ali ilə evləndi, nübüvvətlə imamatı birləşdirirdi körpü. Fatimə nübüvvətlə vilayət arasındakı ruhumdur. Nəcəki Peyğəmbər sallallahu alayhi və ali hədisin birində buyurur ki: "Zahir-i en-nubuwə və batini al-vilayə." Mənim zahirim peyğəmbərlik, batinim isə vilayətdir, imamətdir. Həm mən peyğəmbərlik daşıyıram, həm imamət daşıyıram. Fatimə də o ikisinin arasında qərar tutan ruhumdur. Görünürdü məhkdə bu söz. Çox qiymətli sözdür. Hüşam İbnə Həkäm Allah ondan razı olsun. İmam Cafer Sadiq aleyhisselamın tələbəsidir 6-cı imamımızın Hişam ibn Hükam. Hişam ibn Hükam imamın hədisini təfsir edir. Bu hədisini ki, imam hədisdə buyurdu ki, "Lovel la hucce la sahatil ardu bi ahliha." Əgər yer üzündə Allahın höccəti olmasa, Allah yer üzünü məhv edir. Yer üzündə bir dənə canlı qalmaz. Bu hadis İmamın sözüdür. İndi Hişam buna təfsir verir. Nəcür yer üzündə Allahın höccəti olmasa yer üzü məhv olar, dağlar. Hişam İmamın həm tələbəsidir, iki İmamdan dərs alıbdı, iki İmamı görübdü. İki İmamın elimindən içiftir. İmamın hədisini şərh edir Hişam çox gözəl şəkildə. Höccətin bir mənası biz dedik ki, nədir? Qəlbdir. Hişam indi görən onun necə təfsir eləyir. Uyur ki, "İnna menzilətə huccətillahi fil nizamil kawn" Varlıq aləmində, varlıq aləmində nizamdə olan Allahın höccəti qalfdir, qalf kimidir, bədəndəki qalf kimidir. Allahın varlıq aləmindəki höccəti nə kimidir? Qalf kimidir. Yəni imam deyəndə ki, biz ya varlıqlar üzərində Allahın höccətiyik, biz bədəndəki qalf kimidiyik. Bədənə belə bir bənzəcək bir dənə aləmə, bədənə bənzəcək bir dənə dünyaya, bütün dünyaya. O bədəni yaşadan, idarə edən nədir? Qalpte insanın qəlbini bir bir saatlıq götsələr, bədəni yerində qala bilər. Onun bədəni həyatda yaşaya bilər. Onun bədəni yaşamaq üçün tap gətirə bilər, əgər qəlbini bir saatlıqına çıxartsalar. Bədən yaşamayacaqdı. İmam da deyir ki, varlıq aləmində Allahın höccəti, Hişam təfsir eləyir məamin sözü ki, İmam deyir ki, əgər höccət olmasa Yeruşim məhv olar. İndi Hişam bunu bizə başa salmaq istəyir. Ustadı İmam Sadiqin sözünü, Əleyhissalamın sözünü bizə başa salmaq istəyir ki, İmam Varlıq alamında Allahın höccəti bədəndəki qalb kimidir. Kəma enəl insan yahtacü ilal qalb. Necə ki insan yaşamaq üçün qəlbə möhtacdır. Əgər insanın qəlbi olmasa, insan nə olmaz? Yaşamaz. Bunu təsdiq edəməyən var? İnsan yaşamaq üçün nəyə möhtacdır? Qalbə möhtacdır. Çünki bu qalb qanı bədənin bütün ucuqar nöqtələrinə qədər çatdırır. Əgər barmağınızın bir hissəsinə gələb qan çatmasa, bura öz-özünə çürüyüb gedəcəkdir. Təsəvvür edin ki, hər hansı bir əzamız, əzə yəni bədən üzvümüz yaşayırsa da, o ürəyin ora qan çatdırmasına bağlıdır. Əgər ürək ora qan çatdırmasa, həmin əzə çürüyəcəkdir, insanın bədənindən düşəcəkdir. Hişam deyir ki, necə ki insan qəlbə möhtacdır, kəzəlikəl ümmə yahtacu iləl imam. Eləcə də bu ümmət Müsəlman ümməti ta həzrət peyğəmbərdən qiyamət gününə qədər imamamə muhtaçdır. Nə tər ki bədən qalpsız yaşaya bilməz, ümmət də höccətsiz, imamsız yaşaya bilməz. Wa kəma anna al-qalb yusilu ad-dama, anatomiya dərsi keçir Hişam. Necə ki, qəlb yusilu adama ilə kaffatil a'za. Qan bədənin bütün hissələrinə qanı çatdırır. Əs-səğirə vəl-kəbirə. İsteyir bədənin kiçik hissələri olsun, isteyir bədənin böyük hissələri olsun. Necə ki ürək, qəlb qanı oralara çatdırır və cəmi-i şərayin bütün atıcı damarlara o qanı ürək çatdırır. Kəzəlikəl imam. İmam da bu cürədir. Huval vasitətu beyna Allah və xalqı. O Allahla yaraddıqları arasında vasitədir. Belə ki, be heys lay təsəğni min vucudihī kaffətil məxluqāt. Bütün yaranmışlar imamın vucudundan ehtiyacsız deyil. Nə təki ürək bədəndə yaşamaq üçün bir vasitədir, ümmətin də yaşaması üçün imam vasitədir. Əgər qəlbini götsələr bədənin öldüyü kimi, Allah yer üzündən bir anlıq höccəti götsə, Allah yer üzündən bir anlıq imamı götsə, nə olmaz? Həyat sönər. Sonra buyurur ki: Hişam. Izā mā tawaqqafa 'anil amal, ajar qalb aməldən dəyanarsa, satatutul kaffatu a'zail badan wa tamūt. Bədənin qəlb dəyandı, bədənin bütün hissələri dəyan öləcəkdir və bədənin bütün hissələri dəyanacaqdır. Wa bi mawtil insan, insanın ölməsi ilə nə olacaqdır? Qəlb öldü, insan da öldü. İnsanın ölməsindən nə olur? Seyta'arizu jasaduhu li anwa'in muxtalifatin min al-mikrubat, mikrobat mikrob sözünün cəmidir. Va tezliklə onun bədəninə çoxlu mikroflar, müxtəlif növlərdə mikroflar varid olacaqdır, insan ölənd kimi. Bədəninə çoxlu növdə mikroflar varid olur. Bu amma əşbəh, va bir də mikroflara oxşayan şeylər. Va sayu'addi ila tafassuhi va talaashihi va fana'ihi. Həmin o mikroflar səbəb olur ki, insan tezliklə çürüməyə başlayır. Kəzəlikə bin nisbəti ilə al-İmamil Mahsum. Ma'sum imama nisbətdə də Hişam deyir bu cürədir. Fəizə furizə yəwman mə xələ vələm minəl huddə. Ağar bircə gün, bircə saat fərz eləsək ki, Allah aləmdən həccətini götürər, Hişam deyir. Fəsəyəfnil kəvun. Bütün varlıq aləmi aradan gedər və yəni ədimu kullə şey. Bütün hər bir şey məhv olub gedər. Niyə? Allah bir anlıq həccətini götürsə. İndi fikir verin. Biz bu hadisdən başa düşürük ki, Hişamın təfsirindən başa düşürük ki, qəlb bədəndə nə qədər lazımdısa, höccət də varlıq alamında o qədər lazımdır, düzdürmü? Qəlb getsə, bədən ölən kimi, höccət də götürülsə nə olar? Varlıq aləmi ölər. Həsən Əskəri əleyhissalam indi deyir ki, biz varlıq aləminin üzərində Allahın höccətiyik. Əgər bizi Allah bir saatlığına götsə, biz deyəndə, yəni höccəti, imamı, bütün varlıq aləmi ölər. Anamız Fatimə də bizim üzərimizdə Allahın höccətidir. Yəni nə Allah Fatiməni götsə biz imamlar da ölərik. Biz imamlar da olmarıq. Fatimədir bizim yaşama səbəbimiz. Nətər ki ürək o qanın hər qanı bədənin hər yerinə çatdırıb yaşadır, imamlar da bütün varlıq aləminə Allahın nurunu o qan bədəndə misaldır, amma imamlar hidayət və nura misaldır. Onlar Allahın hidayətinin nurunu bütün varlıq aləminə çatdırmasalar, insan oğlu hələk olar. Xanım Zəhra da öz nurunu imamlara çatdırmasa, imamlar da həlak olar. Həsən Əskəriləyə salamın dediyi kimi. Ona görə də Allahın həccətidir xanım Zəhra bizim müzakirəmizdə. Bu hədisin önəmi, qiyməti bundan ibarətdir. Xanım Fatime Zəhra salamullahəleyhınin elə fəzilətləri var ki, heç bir imama elə bir fəzilət verilməmişdi. Peygamber və Əhləbeytinə salavat zikr edək. Allahumma salla ala Muhammad wa ali Muhammad. Hazret-i Peyğəmbərimə sallallahu alayhi və alihi Hazretə Aliye səlamı buyurdu ki: Assalamu alayka ya abu rehyanateyn min ad-dunya. Salam olsun sənə ey mənim iki reyhanımın atası. Həsəndən Hüseynin atası, Reyhanə, yəni gülümün, ətrimin atası. Hazrat Ali əleyhissalamın balasıdır İmam Həsən, İmam Hüseyn əleyhissalam. Salam olsun sənə ey mənim iki Reyhanımın atası. Fa an qalilin yazhabu ruknaka. Tezliklə sənin ey Əli rüklərin aradan gedəcəkdi. 2 dənə sütunun var ey Əli, həyatda söykənəcək. Tezliklə o 2 dənə sütunun aradan gedəcəkdi. Vallahu xalifati alayka. Bir dənə söykənəcəyin Allah qalacaqdır yer üzündə. İnsanlardan olan iki söykənəcəyin aradan gedəcəkdir sənin. İki söykənəcəyi nədir Hz. Əli (ə.s.)? Təsəvvür edin ki, Hz. Əli (ə.s.) -əl imamat imamat peyğəmbər (ə.s.) Əli. Sənin iki söykənəcəyin bu bina nəyin üzərində dayanır? Rukun Ərəfəmdə sütuna deyəllər. Bu bina sütunun üzərində dayanır. Ey Əli, tezliklə sənin iki dənə sütunun yıxılacaqdır. Allah qalacaq bir dənə sənin sütunun, onda sənin vəziyyətin çox çətin olacaqdı. Onlardan biri mənəm. Söykənəcəyin mənəm. İkincisi də Fatimədir. Hədisə baxın. Peyğəmbər buyurdu: "Tələmməqu bizən-Nəbi sallallahu alayhi ve ali". Elə ki, Peyğəmbər dünyasını dəyişdi. Qalə Hzətəli ayə salam dedi: "Haza ahadur ruknayn allazi qala Rasulullah". Bu mənim peyğəmbərin dediyi o iki rükündən biri idi ki, söykənəcəyimin biri getdi. Yəni nə? Allah Rəsulunun varlığı imamətin yaşanmasına olan bir sütundur. Höccətin yaşaması üçün peyğəmbər sütundur. O sütunun biri getdi. Sonra Həzətəli Əleyhissalam buyurur ki: "Fələmməmatət Fatimə qala." Elə ki, Fatimə salamullah əleyhə bax bu gün qapısı yandırılaraq, evinə basqın olunaraq, bətnindəki körpəsini qatı ilə divarın arasında vurub öldürərək və şəhid eliyərək öldüyü gündür bu xanım Fatime Zəhra'nın. Hazət Ali bu ki elə ki Fatime dünyasını dəyişən imaməli budur. Huvar ruknul axirullazi qala Rasulullah. Bu da mənim axırıncı çökmənəcək sütunum idi. İndi siz təsəvvürünüzə gətirin ki bu hadisi bir başa düşək, təfsir eləyək. Xanım Fatime Zəhra, Əli el-Murtaza, <coughs> həzrət Əli kimi insan deyir ki mənim sutunum odur. Yəni nə? O sütun qırılsa ev çökən kimi. Həzrət Əli deyir ki, Fatimə mənim sütunumdur. Rəsulullah sütunum olduğu kimi. Ona görə Həsən Əşkəri əleyhissəlamın sözünə gətirirəm bunların hamısını təfsir olaraq. Ona görə Həsən Əşkəri əleyhissəlam deyir ki, nənəmiz Fatimə, anamız Fatimə. Bir hədisdə cəddə tuna deyir, bir hədisdə ummunə deyir. Nənəmiz də deyir, anamız da deyir. Anamız Fatimə bizim üzərimizdə Allah nözcəti. Yəni nə? Bizim sütunumuzdur Fatimə. Bizim söykənəcəyimizdir Fatimə. Fatiməz olmasaydı biz olmazdıq. Xanım Fatiməz Zəhra salamullah alayhi anın paç və mütəhər ruhuna bir salavat zikr edək. Allahumma salla ala Muhammad va ali Muhammad. Sonra peyğəmbər sallallahu alayhi ve ali xanım Fatiməz Zəhra salamullah alayhi anın haqqında baxın görün peyğəmbər nə edir. Hədis gəlir ki, xanım Fatime Zəhra nə zaman peyğəmbərin yanına gəlsəydi, izə də xalat aləyhi eləc xanım Zəhra peyğəmbərin yanına girirdi, atasının Rəsulullahın yanına girirdi. Xanım Zəhra qama ilayha Allah Rəsulu ayağa qalxırdı. Xanım Zəhraya hörmət əlaməti olaraq görmüşük ki, ata içəri girəndə qız ayağa qalxar ki, atasına hörmət əlaməti olsun. Bu belədir, adət bu cürədir. Amma peyğəmbərimiz xanım Fatimə otağa daxil olanda onun ayağına qalxardı. Sonra fa əxəzə biyədihə və qabbaləhā əlindən tutub əllərindən öpərdi. Qızıdır deyə yox ha. Sonra nə deyir? Və əcələ səhəfi məclisihi. Onu öz oturduğu yerdə. O yerdə otuzdurardı ki, Peyğəmbərə Cəbrayil o yerdə vəhi gətirirdi. Allahın rəsuluna Allah tərəfindən gələn vəhi, mələklərin gediş-gəliş yeri olan o peyğəmbər özü durub Xanım Zəhra'nı o yerdə əyləşdirərdi. Çünki yer kürəsində peyğəmbərin yerində Əli əleyhissəlam və Fatime Zəhra salamullahı aleyha'dan başqa o yerdə əyləşməyə heç kimin ləyaqəti və şəxsiyyəti çata bilməz. Bu qız ata hörməti değildi. Bu xanım Fatime-zəhrayə peyğəmbərin hüccətullah olmasına olan bir hörməti idi. Qəlbi ruhuydu xanım Zəhra. Peyğəmbər xanım Zəhra gələndə Allah Rəsulunun ruhu gəlirdi. Hansı ki, o ruhdu insanı idarə edilən. O ruhdu insanın həqiqəti. Peyğəmbərin həqiqəti xanım Fatime-zəhra idi. Sonra peyğəmbər sallallahu alayhi və alihi Xanım Fatime Zehranın haqqında buyurur ki, Allah Rəsululu özü təbliğ edirdi. Allah Rəsululu xanım Zehranın məqamını çatdırırdı ki, insanlar ona zülm eləməkdən çəkinsinlər. Peyğəmbər sallallahu alayhi və ali hər süb namazına gedəndə xanım Fatime Zehranın qapısının ağzında dayanıb salam verərdi. Peyğəmbər sallallahu alayhi və ali hər dəfə xanım Zehranın evinə gələndə qapısını döyərdi, baxmayaraq ki, qızıdır. Qapısını döyüb icazə alıb içəri girərdi. Allah Resulü bununla təlim edirdi ki, yanındakılara. O qapıya icazəsiz girməyin. O qapıda, o qapıda elə şəxslər yaşayır ki, Əhləbeytin qapısında. Mələklərin gedişgəliş qapısıdır o qapı. Peyğəmbərimiz sallallahu alayhi və ali hər sübh namazına gedəndə üzünü tutub deyərdi: "Əs-sələmu aleykum ya əhləl-beyt. Salam olsun sizə ey əhləbeyt." Təbliğ edirdi peyğəmbər ki, o qapıya salam vermək lazımdır, hücum eləmək lazım deyil. O qapıya salam vermək lazımdır. O qapını yandırmaq lazım deyil. Peyğəmbər sallallahu alayhi ve ali hər dəfə o qapıya salam verərdi. Qapına icazə alıb çəri girərdi. Hz. Ali'nin evi idi da, xanım Zəhra'nın evi. Peyğəmbərimizin peyğəmbər cəri icazəsi ilə girirdi. Amma əfsuslar olsun ki, özünü müsəlman adlandıran bir dəstə əhlibeyt düşmənləri, Allah düşmənləri, peyğəmbər düşmənləri o evə basqın edib icazəsiz girdilər. O xanımı qapı ilə divarın arasında qoydular. Allah dünya və axirətdə onlara rəhmətindən uzaq eləsin. Sonra Peyğəmbər sallallahu alayhi və alihi gülün nə deyir? "Buluç in Fatimata babu hababi." Bilin, Fatimənin qapısı mənim qapımdır. Əgər o qapıya qarşı bir şey eləsəz, elə bil mənim qapımı eliyifsiz. Həmçinin də Fatimənin qapısı mənim qapımdır. Bir dəfə zahiri mənası var o qapının. Bir dəfə mənəvi mənası var o qapının. Fatimənin qapısı mənim qapımdır. Peyğəmbərin qapısı bütün mələklərin gediş-gəliş qapısı idi. Peyğəmbərin qapısı ilahi elimlərin gəlib-gedən qapısı idi. Fatimənin qapısı mənim, mənim qapımdır. Yəni bütün mənəviyyatın gediş-gəliş qapısıdır. Dalınla peyğəmbərimiz buyurur ki, "Va Beytuha Beyti. Evi mənim evimdir. Mənim evim hansı məqamdadsa, mələklərin gediş-gəliş evidir. Fatimənin də ev o cürədir." Bu qızı qızı olaraq tərifləmir bunu. Allahın höccətidir xanım Fatime Zehra. İmamlar üzərində də Allahın höccətidir. Fa man hatakahu faqad hatak hicabullah. Kim onun evinin ehtiramını aradan apararsa, kim onun qapısının ehtiramını aradan apararsa, Allahla öz arasında olan həyəpərdələrini yırtmış, Allahla öz arasındakı haqqı hüququ aradan aparmış olar. Bunu İmam Rıza (aleyhissalam) danışır bu hədisi, sonra buyurur ki: "Hatakə vallahi hicab Allah." 3 dəfə İmam Rıza (aleyhissalam) ağlıya-ağlıya deyir ki: "And olsun Allah'a ki, Allahın qapısını, Allahın qapısındakı hicabı yırtdılar. Xanım Zəhra Allah qapısının hicabı idi. And olsun Allahın qapısındakı hicabı yırtdılar." Hədisdə var ki, Peyğəmbər sallallahu alayhi və alihi'nin ömrü yaxınlaşır. Cəbrail Əzrail (aleyhissalam) gəlir. Peygəmbər sallallahu alayhi və alihi artıq ruhunun qəbz olma vaxtıdır. Siz təsəvvürünüzə yatırın ki, hələ bizim peyğəmbərimiz sallallahu alayhi və alih Allahın höccəti, varlıq öləmənin ən üstünü olan peyğəmbərimiz Azrailəleyhissalam canını alanda deyir Azrail "Hamın canını belə rahat alacaqsan", deyir "Yo, sən Allahın əzizisən", deyə sənin canını rahat alar. Əzrail nə qədər ki, çətin alınan canlar var? Hamsını məamin üzərimdə tətbiq elə. Amma mənim ümmətimin canını rahat al cinə. Yəni Allah Rəsulü ümmətin ölüm anındakı nə təkcə o canının alınması insanın ən çətin vaxtıdır. Peyğəmbərimiz buyurdu ki: "Mənim canımı çətinliklə al, amma ümmətimin canını çətinliklə alma." Nə təkcə Allah Qurani-Kərimdə buyurur: "Və bil-mu'minīna rə'ūfur-rahīm." O möminlərə qarşı rəuf və rəhimdir. Peyğəmbərimizə də deyir Allah Taala. Öz adınla Allah onu adlandırır. Allah özünə də rəuf və rəhim deyir. Peyğəmbərimizə də rəuf və rəhim deyir. Hədisdə də var ki, xanım Fatime Zehra salamullah əleyha mihrabında ibadat edəndə, xanım Zehra mihrabında ibadat edir. İbadətini, ibadatını. Ocura Allah'a ibadat eləyirdi ki, Allah onun şiyələrini bağışlasın. Allah da buyurur ki, İzzətimə və cəlalıma and olsun ki, mən onun şiyələrini aff edəcəm qiyamət günündə. Onlar xanım Zəhra'nın ibadəti də bizim üçün faydalıdır. Peyğəmbər də bizim üçün fikr verirsinizmi? Peyğəmbər dünyasını dəyişir, bizi fikirləşir. Deyid Əzrail, mənim canımı çətənə ağam və ümmətimin canını çətən olmoq. Bu günləri Fatime Zəhra salamullah alayha'nın şəhid olan günüdür. Bu günləri Əhli Beytin matəm günüdür. Bu günləri Əhli Beytin ağladığı gündür. Allah Tebaraka ve Teala bizi Hanım Fatime Zehra'dan dünya ve ahirette ayrı salmasın. Allah Tebaraka ve Teala bizdən sonra gələcək evladlarımızı da Hanım Fatime Zehra'nın yolunda olan möminlərdən eləsin. Dünya və axirətdə Allah bizi Əhləbeyt Əleyhissalamdan ayrı salmasın. İmam Mehdi Əleyhissalam'ın Allah zuhurunu acil eləsin. Allah Tebarak ve Teala bu məclisin hörmətinə, bu məclisdə iştirak edənlərin özlərinin ata-analarının haqqı boynunda olanlarının günahlarını bağışlasın, dünyasını dəyişmiş əzizlərinin yaxınlarının ruhlarını şad eləsin, xanım Fatime Zəhra'nın da qəlbini Allah bizdən razı salsın, qiyamət günündə xanımı bizim üçün şəfaətçi qərar versin. Vəsallamun aleykum və rahmetullah və bərəkətuh.